şagirdi Abdullazadə Ayan Hər kitab bir xəzinədir adlı sosial layihəsinə qatıldım. Sizə təqdim edəcəyim kitab Xoruz və Padişahın Nağılıdır. Bu vaxt Padişah sarayının eyvanında durmuşdu. O, xoruzun səsini eşidəndə əmr elədi. Gedin, onun tapdığı pulu əlindən alın. Padişahın adamları gedib pulu xoruzun əlindən aldılar. Gətirib padişaha verdilər. Xoruz hirsindən qana çalıb oxumağa başladı. Qulqulu, padişah məndən kasıb imiş.